Mənim kimliyimi tamam unudub, sanırdı qalibdir döyüşü unudub. İllərlə bugünü qol qola tutub yallın oynayardı Şuşada düşmən. Dost deyib çox etdi ərk millətimə, qoy olsun bu keçmiş görk millətimə. Tək düşmən olmayıb türk millətimə, olubdu torpağa daşa da düşmən. Addımı fitnədir, yerişi hilə, İrandan dərs alıb gedərdi göylə. Güvənib ruslara, rus əskəri ilə olmuşdu yurduma qoşa da düşmən. Yenə qıcanmışdı bizə dişləri, sona varmalıydıq bu bəd işləri. Payızda başladıq biz döyüşləri, məhv oldu, qalmadı qışata düşmən. Erməni dövlətin olmayıb burada, bizimdir qıdavan o Zəngəzurda. Rədd olar oradan, bir də bu yurda, əgər ki can atsa daş ata düşmən. Gördülər xalqımın gücün, qüdrətin, hər oğlu ər olub dayandı mətin. Qoymarıq bir daha çirkin niyyətin bizim Qarabağda yaşada düşmən. Bir zaman oynardı Şuşada düşmən. Bir zaman oynardı Şuşada düşmən. 8 May 2021-ci il tarix. Akşin Hacızadə. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.